Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Kadr arxası verilişinin növbəti buraxılışını 27 sentyabr, belə deyək ki, 44 günlük savaşla bağlı start verəcəyimiz bir silsilə söhbətlərə başlamaq istəyirik və bugün gördüyünüz kimi, arxa fonda gördüyünüz kimi Paşamızdan danışacaq, generalımızdan danışacaq, Polad Həşimovdan və bugün mən qürur hissi ilə belə generalımızın anası, mənim üçün müqəddəs olan analar anası, şəhid anaların anası sayılan Səmaya ananın yanındayam. Və bugün Səmaya xanımdan söhbət eləməyə çalışacağım. Doğrudan da mənim üçün bir qazi olaraq, bir jurnalist olaraq, bir vətəndaş olaraq mənim üçün doğrudan qürurludur ki, belə bir mübarək ana ilə söhbət eləyirəm. Səmaya ana, xoş gördük sizi. Xoş gəlmiş. Mənim birinci sualım ondan ibarət ki, o məlum hadisədən, məlum faciədən qürur versə də hər halda mən onu faciə sayıram. 3 il keçib. Bu 3 ildə nələr dəyişib, nələr fərqli olub? Bax, bu 3 ildə nələr yaşamışsınız? İstəyərdim deyəsiniz. Mənim balam, 3 ildə birinci xoş gəlmişsiniz. 3 ildə mən sizə deyərəm ki, mənim üçün həyatda heç nə dəyişməyib. 3 il həmən eyni gündür mənim üçün. Elə bilirəm ki, 3 il bundan qabaqki olan iyul ayının 14-üdür. Mən orada qalmışsınız. Bəli, orada qalmışam. Oradan mən çıxa bilmirəm. Mən orada qalmışam. Heç nə mənim üçün dəyişməyib həyatda. Orada qalmışam. Ayrı mən, ayrı cür nə deyə bilərəm ki, bir şey ki, mən o quyuya düşmüşəm, oradan çıxa bilmirəmsə, mən ayrı nə deyə bilərəm? Yox, insanların münasibəti, xalqın sizə... Xalqım sağ olsun. Xalqım sağ olsun. İnsanların münasibəti, əlbəttə, siz indi gəlmişsiniz ki, görürsünüz, evimdə qonaq gəlir, indi bir də gəlməlidir hər gün. Hər gün dəvət olunuruq, harasa tədbirlərə və yaxud evimiz dolu qonaq olur. Hələ biz evimizi boş olan günün görməmişik. Ancaq qonaqlar gələnlər. Ona görə deyirəm ki, xalqım sağ olsun, xalq. Xalq bütün rayonlardan, Sumqayıtdan, Bakıdan, Azərbaycan rayonlarından demək olar ki, hər bir bölgədən, hər bir rayondan. Bura gələnlər, gedənlər, o cümlədən Türkiyədən gələnlər, gedənlər, xarici dövlətlərdən Azərbaycana gəlib, bura gəlməmiş gedənlər, deyim ki, sizə yoxdur. Hamısı bura gəlir, gedir. Bilmirəm. Bax, ən ucqar Dağ kəndində belə bir balaca putqada Polad Həşimovun şəkilini vururlar. Bu bütün küçələrdə, demək olar ki, Azərbaycanda onun qədər sevilən bir adam, ikinci bir adam olmadı. Bu çağdaş dövrümüzdə, müstəqillik dövrümüzdə. Siz o küçədən gedəndə hər halda rayonlara tez-tez gedirsiniz, müxtəlif yerlərə. O küçələrdə, dükanlarda, hansısa məktəbin qabağında Polad Həşimovun şəkilini görəndə qürur verir yəqin ki. Əlbəttə, Polad Həşimovun şəkilini görəndə mənə qürur verir ki, yəni, o vaxtı, o momentdə bir anlıq qəlbimə dolur ki, mən deyirəm ki, bu çətinlikdən çıxa bilmirəm. Amma xalq görmənin balamın şəkillərin haralara vırıblar, hər yerə vırıblar. Hər yerdən. Paltarlarına, üstlərinə, koftaların yaxasına, mağazinlərin üstünə. Demək olar ki, hər yerdə. Polad Həşimovun şəkili var. Əlbəttə, o mənim üçün qürur verir ki, belə ki, neçə illik əziyyətlə evlad böyüyür, bu vəzifəyə qalxır, burada şəhid olursa, xalq onu seçir. Xalqın seçimi yaxşıdır. Xalqın gözü doğrudan tərəzdir. Xalq mənə bir şey deyirəm, səhv eləməz. Bəli. Amma belə bir söz var, deyir, həm də o qəhrəmanları, o xalq yaşatdıqca, deyir, o qəhrəman yetişdirən anaları xalq ağlamağa qoymur. Bəli, xalqın... Doğrudan mı? Yəni, deyir, doyunca, belə məcazi mənada desək, deyir, doyunca ağlamağa imkan vermirlər. Çünki gələn, gedən özünüzdə deyirsiniz. Belə hallar olur da yəni. Olur, əlbəttə, çox olur. Belə hallar çox olur.
Yenə də deyirəm, ona görə deyirəm ki, mənim xalqım sağ olsun. Elə bil ki, bu 3 ildə bizi xalq yaşadır. Xalqın sevgisi yaşadır. Mən deyirəm, fikirləşirəm ki, 3 ildə xalqda nə qədər sevgi var imiş ki, bizi yaşatdılar, ölməyə qoymadılar. Burada sağ həm də Səmayana, burada bir möcüzəli ilahi bir şey də var. Bax, mən neçə adam görmüşəm. Elə lap axırıncı müsahibə aldığım Rəcəb adında bir bu Suraxan günəşli tərəfdə. Anası deyir ki, hər gün ağlayırdım, axırı bir gün oğlum yuxuma girdi. Dedi, ana narahat olmayın, mən generalımızın yanındayım. Deyir, ertəsi gün gəldilər, orada abidə düzəltdilər. O hərbi məktəbindən üzbəüz. Deyir, orada deyir, düz oğlumu generalın yanına qoymuşlar. Yəni yuxuda çox şəhid analar var ki, deyir, yuxuda görürəm ki, oğlum generalın yanındadır. Deməli, burada da bir ilahi nələrsə var. Nəsə bir hal var. Amma belə bir söhbət də var ki, deyirlər ki, o şəhid övladları şəhid olmasını yetişdirən analardır. Yəni ana ona elə tərbiyə verir ki, qürur mu deyim, başqa şey mi deyim, atanı demirlər, ananı deyirlər, ana ona hansısa bir formada bir enerji verir, güc verir ki, o şəhidliyə qədər gedir. Bu doğrudur mu? Əlbəttə, əlbəttə. Bu, kim nə qədər nə deyir desin, hamı bilir ki, oğlu yetişdirən ata-anadır. Ata-anadır və burada ana nəziyyəti daha çoxdur. Onu deyərəm sizə ki, yəni ata çır çörək dalcan gedir, səhər gedir, axşam gəlir. Burada ən çox əziyyətini çəkən analardır. Mən bir Polat Həşimovun anasını demirəm. Bütün şəhid analar üçün, bütün analar üçün deyirəm ki, əziyyəti ən çox çəkən analardır və uşaq da gün axşama kimi ananın yanında olduğuna görə tərbiyəni belə deyərəm ki, ananın daha çox götürür, ananın xasiyyətlərini daha çox götürür. Amma mən eşitdim ki, siz heç müharibədən əvvəl gənc yaşlarınızda da baxmayaraq ki, kasıb ailə olmuşsunuz, amma qürurlu olmuşsunuz. Bəli. Belə deyim, özünüzü belə deyim, kasıb da olsanız, neçə növbədə işləmişsiniz zavodda, amma yenə də uşaqlarınızı səliqəli məktəbə göndərmək. Bu təkcə tərbiyəli yox, həm də o qürurlu qəhrəman yetişdirməyi də sizin rolunuz var. Bəli, əlbəttə mən çox əziyyətli işləməyimizə baxmayaraq, evdə uşaqların qayğısına qalmaq, məsələn, evin qonaqlı, ev gələn gedən çox bunlara baxmayaraq, mən uşaqların geyim səliqəsinə, sumkaların yığma səliqəsinə və dərs oxumalarına çox. Mən demirəm, onlara oturub mən dərs öyrətmişəm. Yox, mən ancaq onların geyməyin, yeməyin, işi, evi, bunları. Amma onların ataları onların hər axşam gündəliklərini gətirib, oturub burada divanda bir-bir uşaqlar. Gündəlik əlində hər kəsən həqiqətən heyli olub gəlib yanlarına bir-bir uşaqdan sabahki keçirəsi dərsləri soruşub, sən hazır deyirsən, git, hazırdan o birisi gəlsin. Ata da çox burada, onların oxuma ilə ən çox maraqlanan atalar olub. Ataları çox maraqlanıb oxuma. Mən demişəm, oxuyun, oxuyun, demişəm. Ancaq mənim vaxtım məşğul olmayıb ki, oturub onlarla məşğul olmamışam. Onların oxuma ilə oturub məşğul olan atalar olub. Bir də Polat Həşimov paşamız yeganə səngər general olub. Bəli. Bəzən Azərbaycan reallığında adam onu anlaya bilmir ki, general olasan və vəzifə pərəst olmayasan, kabinet istəməyəsən. Amma ona gətirəm ki, o gəldi səngərlər yanında. Mən sizsiz də onun şahidi olmuşam. Həm onun döyüş dostlarından 1-ci Qarabağ savaşında, həm də bu döyüş vaxtı 44 günlük savaşda biz onun briqadasına gedirdik. Həm yardım apardıq, həm gedib mən çəkiliş eləyirdim. Orada uşaqlar, o əskərlər ağlayırdılar onun üçün. Deyir, hələ bir faktı deyim, deyir, ona Müdafiə Naziri bir Mercedes vermişdi, sürüb gətirdi, verdi orada bir müavinin həkiməsə, deyir, apar Gəncədə dəyər dəyməzinə saat, burada tibb məntəqəsi yarım çıxdı, tez onu gətirək düzəldək. Heç onu, belə deyim, deyək, heç 3-4 kilometr sürdüyü maşını, təmtəzə maşını, yəni bunu kim eləyə bilərdi, adına ev verirlər, başqasına verir, yəni o səngər generalı, hamı onu deyir. Şeirlərdə, əsərlərdə, çıxışlarda hamı səngər generalı deyir. Bu barədə də istəyərdim ki... Bəli, səngər generalı var. General, o qədər generallarımız var ki,
Amma bu generalların heç biri əziyyətlə generallıq rütbəsini almayıblar. Hamısı kimisə hesabına generallıq rütbəsi alıblar. Amma Polad öz əlinin əziyyətinə daşdəri qayaları cırmaqlaya-cırmaqlaya səngər generalı olub. Belə ki, Polad Həşimov 28 il orduda qulluq eləyib, onun 24 ilin Daşkəsən Murov təhlükəli, ən təhlükəli yerlərdə qulluq eləyib. O təhlükəli yerlərdə olmayına baxmayaraq, boş vaxtların ancaq hərbiyə aid kitablarla oxuyub. Poladı heç vaxtı dediyindən, danışdığından, yazdığından onda heç vaxt səhv tuta bilmirlərdi. Adıca mən deyim, generallar var. Mən açıq deyəcəm. Bir dənə məruzədə, prezidentə məruzədə Xəqani Cəbrailov öz adını düzgün deyə bilmədi. Öz adını bu adam düzgün ifadə eləyə bilmədi. Mən başa düşmədim. Ona general rütbəsini necə veriblər? Öz adını necə? Mən bunu buradan qoy deyirəm, qoy eşitsin. Xəqani Cəbrailov, qoy bunu eşitsin ki, məruzədə öz adını düzgün ifadə eləyə bilməyib. O adam kitabla maraqlamayıb, o adam kitabla oxumayıb. Tanışdıqla, pulla general rütbəsi alıb oturmuş bir adamdır. Mən bilirəm, Xəqani Cəbrailov, indi amısın burada mən demirəm. Necə general olub, nələrin yiyəsidir. Tək o deyil. Tək o deyil, çoxdur. Onun adların sayısı olsa, bəli, çox yazılır. Bəli. Səmayana, biz bura gələndə, mən gələndə iki maşın dayandı sizin binanın girişində və əllərində sumkalar gətirdilər. Mən yol verdim. Və üstünə bir-iki dəqiqə keçdi, gördüm elə düşürlər aşağı, sizə deyəsən yardım gətirmək, siz onları qovmuşsunuz deməzdim, imtina eləmişsiniz. Bəli. Dedim, nə oldu? Dedilər, qəbul eləmədi. Bax, bəli. Buyurun, istəyirəm ondan da danışaq. Bəli, mən istəmirəm, əvvəl gündən demişəm, indi də deyirəm, hər dəfə də demişəm, Allah ömür versə, bundan sonra da deyirəm. Polad Həşimovun anası, Polad Həşimov şəhid olub deyib, mənim evimə heç kəs yardım gətirməsin. Mən qəbul eləmirəm, istəmirəm. Mənim oğlum şəhiddir, mənim oğlum yaşayır, mən yaşayıram, şükür dolanacağım var. Mən yardım istəmirəm ki, kimsə sabah siyahı tutsun, siyahıya salsın ki, bir klokların içinə əlim atdıq, verməşil, peçeniyə, ondan sonra makaron, nə bilim, bunları yığıb klokların içinə, kartof, soğan, bunları yığıb klokların içində mənə gətirib, ora bir 50 manat xərç çəkibsə, bir 200 manat yazıb orı Polad Həşimovun anasından istifadə eləməsinlər. Tam doğru deyirsiniz. Şəhid adını aşağılayır. Bəli, mən... Onun əvəzinə, nə bilim, bir küçədə bir çadır açıb Polad Həşimovun adına yardım verə bilər insanlara, köməli yerlər. Bəli, bəlkə o qədər ehtiyacı olanlar var ki, aparıb Polad Həşimovun adına verdikləri, hər nə verilə aparıb versinlər o yardım eləyərək, necə deyərlər, bir kasıba dayaq dursunlar, versinlər, mən lazım deyil, ona görə də qəbul eləmirəm, eləməmişəm, indən belə də eləməyəcəm. Səmayana, Polad Həşimov aprel döyüşlərində dolub, ondan qabaq 1-ci Qarabağ döyüşlərində dolub və siz bunu bilirdiniz ki, döyüşə gedir. Heç ürəyinizin bir yerindən keçirdimi ki, birdən şəhid olar? Yox, ona mən bir dəfə elə-belə dedim, dedim Polad, bəsdir daha 20 ildir, 23 ildir işləyirsən, gəlsən, çıx, gəl ordudan belə. Dedi qayana, çıxım, gəlim, neyiniyim? Dedim, heç nə. Çıxçısən, çıx pensiyova, bəsdir. O təmiz qəlblə işləyib, təmiz öz əlün əziyyətlə aldığın pensiyaya Allah bərəkət verəcək, ondan sən dolanacaqsın. Dolanacağın, onunla da olacaq, oradan dolanacaqsın, çıx. Yəni, ona mən açıq demirdim, o başa düşürdü ki, mən qorxuram, ona şəhid olar demirdim. Ancaq o dəqiqə onu, o uşaq anlayırdı, danışıqdan hər şeyi anlayırdı. Amma deyirdi, ayana qorxma deyirdi məndən, mənə erməni gülləsi dəyməz, erməni məni vura bilməz, erməni gülləsi dəyməz mənə. Mən yenə açıq deyirəm, düzdür, erməni gülləsi dəydi Polada, amma erməniyə tapşırıq verdilər, gülləsi Polada dəydi. Mən o açıq deyəcəm, hər yerdə də deyəcəm. Tapşırığı Erməniyə verdilər, gülləsi Polada deydi. Tapşırıq buradan verildi. Bəli. İşarəm buradan verdilər. Bəli. Nə baxsa açılacaq o. Çox şeylər var, müəmmalı qalıb Səmayana. O qədər şeylər var ki, hətta o vertolyot qəzası
91-ci'de. Onun özü de hala tam bilinmir. Yəqin ki, hamısı açılacak. Necə ki, bir çoxları açılmağa doğru gedir. Xocalı məsələn, yavaş-yavaş hamısı. Aslında, bəli, bəli. Deyin, nəsə deyirdiniz? Heç nə, nə deyirdiniz? Bir də baxıram, orada çoxlu kitablar var Polat Paşamız haqqında, şəkilləri var. Və yenə də yazılmaqda gedir. Və bu yaxınlarda mənə Şəmsiyyə Qaramanlı adlı bir xanım Məllimədi Göyçaydı işləyir. Bir kitab verdi, Zəfərnamə ki, bunu sizə çatdırım. Belə bir kitabdır və mən orada General adlı bir şeir var. İcazə verin, onu oxuyum, sizə də təqdim edeyim. Deməli, yazıb Azərbaycanın milli qəhrəmanı General Polat Həşimovun işıqlı xatirəsinə. Əsir torpağımı qurtarım deyə gecəni gündüzə qatan General. Sevincinə ortaq, qəminə yiyə, əskərlə səngərdə yatan General. Qəzəbi tutmayıb, mundirə sığıb, nifrətin bəsliyib bir günə yığıb, elinin bəxtinə ay kimi doğub, vətən göylərində batan General. Torpaq intizarda, ürəyi xəstə, diz çöküm, ağlayım məzarın üstə, sən də intiqamın bizlərdən istə, qohumum, qardaşım, atam General. Ölümün cismani ruhu dirimsən, Məkkəm mədinəmsən, Kəbəm pirimsən, hədisim, ayətim, həm təkbirimsən, şəhət zirvəsinə çatan general. Qürur mənbəyimsən behişliyinlə, şanlı döyüşlərə şahidliyinlə, ali məqamında şəhidliyinlə, ilkinə ilk imza atan general. Bu can itkisinə cahan ağlayır, qocam, həm yaşıdım, cavan ağlayır. Bugün bütün Azərbaycan ağlayır, önündə baş əyir vətən, general. Bax, belə bir şeir yazıb Şəmsiyyə xanımdır, Göyçayda müəllimədir. Bə. Bunu sizə bu zəfərnamə, müharibəyə aid şəhidlərə aid şəhid bayatıları, bax, belə bir kitabdır, xahiş elədik sizə təqdim edeyim. Sağ olun, çox sağ olun. Və belə deyək söhbətimiz, mən sizi çox da yormaq istəmirəm. Yox, estağfurullah. Belə, sizin ailə ilə, mənim sizin özünüzlə olması da ailənizlə çoxdan tanış idim. Heç onda bilmirdim. Polat Həşimov tutaq ki, İlham qardaşımın qardaşıdır. Bilmirdim. Onu o hüzur vaxtı bildim. Mən baxıram, çoxlu hədiyyələr, rəssamlar çoxlu çəkiblər. Və mən bir sona doğru bir sual verim. Şuşada siz oldunuz. Deyəsən ilk dəfə olurdunuz Şuşada. Və orada o çox bütün Türkiyə kanalları, Özbəkistan kanalları bir çox yerlərdə paylaşdılar. Siz orada çıxış elədiniz. Yəni, Şuşaya gedəndə o nə hiss elədiniz? Polat Həşimovun anası olaraq, vətəndaş olaraq, o əskərlər, o canavar əskərlərimiz hamısı qarşınızda belə çox mərhəmətlə, nə bilim, belə durmuşdular. Və siz onlara çıxış elədiniz. Bu bir, nə bilim, bir ana öyüdüydü. Mən düşünürəm ki, ən yaxşı, ən belə tərbiyə və əhəmiyyətli o çıxış sizin çıxışınız. Bax, orada Şuşaya getdiniz. O hissləri istəyərdim. Bəli, Şuşaya bir dəfə mən dedilər, dedim, yox, mən getməyəcəm. Niyə? Həmən axşamı Poladı yuxuda gördüm. Gördüm, Şuşa olduğumu bilmədim. Bir düzəngah yerdə mən dayanmışam. Bu tərəf qayadı, bu tərəfim də qayadı. Ancaq orta düzəngah da orada mən dayanmışam belə. Göyə gözləyirəm ki, Polad gələcək. Gördüm, bu qayadan kimsə çıxdı, Sovetin sarı rəngdə hərbi paltarında qabağımdan yürək keçdi, avtomat qucağında getdi, düşdü. O bir ki, dəriyə düşdü. Mən belə dabanlarımın üstündə qalxdım, yuxuda görürəm. Baxdım ki, bu Poladın qaçışıdır. Bu Poladın qaçışıdır. Mən indi də, mənim 4 dənə evladım var. Hansı 1000 adamın içində olsa, onları gəzişlərindən tanıyırım. Tanıyam. Padiyeci çıxanda mən öyləyəm, qapı bağlıdır. And olsun Allah'a. Bəli, deyirəm ki, İlham gəlişidir, İlham gəlir. Ayaqların səsindən bunu mən bilirəm. Onu da hər adam bilmir. Bəli, sonra mən bunu yuxuda gördüm, pis oldum ki, mən atqaz elədim Şuşanı. Onun arzusu idi, Şuşaya bayraq sanşmək. İkinci dəfə bir də gələndə dedim, qoy gedim. Getdim, Allah bilir də, ürəyimdə nələr keçirdim, necə getdim, o yolu. Yolu elə bil ki, mən, hindi desələr ki, sən bu yolundan getmirsən, mən deyərəm ki, getməmişəm. Görmədim elə bil, bax, elə, mən elə bir həyəcanla getdim ora. Getdim, bizi İsa bulağına apardılar. Orada görmüşsünüz bəlkə də, İsa bulağında dedilər ki, ana, sən o bulaqda əli yu, oradan su iç. Dedim, əlimi yuvacam, sizə xatirə zəqir, amma su içmir.
Niye? Yox, qulağın arzusu idi. Oradan su içmek. Neyse. Əlimi yudum, çəkiliş oldu. Sonra bizi götürüb Cıdır düzünə apardılar. Cıdır düzündə heç xəbərim yoxdur ki, mənim belə bir şey olacaq. Həqiqi xəbərim yoxdur. Ha. Çadıra apar. Çadıra olan, çadırda şəhidlərin şəkillərini vurublar. Hər bir şəhidim. Mən də içəridə şəkillərə baxıram. Öz xəyalımda Polatla danışıram. Bir də dedilər ki, girdilər içəri ki, sən çağırırlar. Çıxdım. Çölə çıxandıq, saldıqlar düzülmüş gördüm orada. Keçdim onların qabağına. Onlar əsgər salamı verdi. Mən də onların salamı qarşıladım və onların qarşısında çıxış elədim, öz tövsiyələrimi verdim onlara. Siz Türkiyədə dəvət olundunuz. Alparslan Türkeşin, bəli, möhtəşəm kişinin, Məmməd Əmir Rəsulzadənin qəbrinə getdiniz, əsr məzarlığında, anıt qəbrə getdiniz, mavzaleyə Atatürkün. Bəli. Nə hiss oldu və necə dəvət eləmişdilər? Millətçilər mi, yoxsa? Yox, onu həmən medalı orada verdilər bizə, Ankara'da. Getdik, bizi dəvət elədilər ora, apardılar. Getdik, orada böyük bir tədbir keçirdilər orada böyük salda. Mən də elə bir yeri getməmişəm, deputatlar, Kibirin prezidenti, yoldaşı, belə adam, belə... Rəsmi şəxslərlə görüşüm olmayıb, görməmişəm. Özümə biraz həyəcanlandım, mən burada necə çıxış edirəm. Bir onu da gördüm ki, bura elə bir yerdir ki, monitorinqda bütün mənim o şişəyə getməyim, hamısı. O əskərlər, hamısı burada gəldi, keçdi və Türk İranın medalını geri qaytarmayım, bunların hamısını keçirdilər burada. Demə, bunların hamısı çəkilib gedibmiş. Mənim heç xəbərim yoxdur ki, bunlar həqiqətən də, bunlar olar. Hamısını verdilər. Bir də çağırdılar məni səhnəyə, çıxdım, orada çıxışımı elədim. Kipirin prezidenti götürdü o medalı bizə orada, təqdim elədi. Sağ olsunlar, çox sağ olsunlar, çox möhtəşəm bir tədbir idi. Hə, İran dediniz, o necə olmuşdu? İran medalı. Özə İran yazdı ki, verilib artıq, yalanla. Yox, hə. İran verilib medalı verilməyini. Medalı, dedilər ki, İranın medalı var. Uşaqlar mənə dedi ki, mama zəng ediblər. Pis süftə günlərimdir, biraz ağır, həyəcanlıyam da. Özə uşaqlar dedi ki, mama belə dedim, nə? Durdum o evdəydim, keçdim bura, dedim, nə? İranın medalı. Dedilər, hə, İrandan. Dedim, İranın medalı lazım deyil mənə. Dedilər ki, niyə? Dedim, ona görə ki, İran Azərbaycanın üstündən aparır, gedir ermənilərə silah verir. Silahla mənim balamı vırsınlar, şəhid eləsinlər. Mən də onlardan medal götürürüm. Heç vaxtı. Doğru İran, demiş. Bəli, İran, mən onun medalını qəbul edə bilmərəm və İranlı fars mənim evimə gələ bilməz medal verir. Aradan biraz keçdi, dedilər ki, medalı götürüb, onu, o gedib çıxıb Türkiyəyə, necə çıxıb, həmən çıxışım Türkiyədəki ana İranın medalını qəbul eləyəm. Amma İranın medalın sonra aparıb Polat Həşimovun evində, Bakıda, onun qaynı qol çəkib götürüb, aranda belə vurdu ki, uşaqlar götürüb. Uşaqlar qol çəkmiş, uşaqlar körpədir, Polatın qaynı götürüb o medalı. Yəni, medalın adı nə idi? Qəhrəman bilmirəm, idi. Görməmişəm, görməmişəm. Bir onu dedilər ki, Qasım Süleymanın adına olan medaldır, gətirib Polat Həşimovun uşaqlarını veriblər. Ondan ötəri mən Kərim Vəliyevi bura çağırdım və ona dedim ki, sən, sizin xəbəriniz var dedim bu işdən. Dedi, var. Dedim, Qasım Süleymanın medalı niyə aparıb Poladın uşaqlarını verirsiniz? Poladın uşaqları həmişə belə balaca qalmayacaq. Bir gün vaxt gələcək, qalxacaq onlar, böyüyəcəklər. O medalı götürüb oxuyacaqlar, öz-özlərinə fikirləşəcəklər. Bəyəm, mənim atam Qasım Süleymanıya ləyəxmə adam idi, onun medalını gətirib mənə atamı verdilər. Və o medal əgər ləyəxli bir medal olsa,
o qədər yaxşı generallara Polat Həşimova veriləsi şeylər var ki, gizgədib saxlayırsınız. O medal yaxşı medal olsa dedim, siz belə elədim. Onu öz ağzınızda gizgədib saxlayardınız, ortaya çıxartmazdınız ki, belə bir medal var. Və ondan ötəri böyük mübahisəmiz oldu. Ondan sonra, ne olsun deyir, orada nə var ki, medaldır da. Onda mən hirsləndim, ona ağzıma gələn dedim. Və medalı Allah şükür İranın Azərbaycandakı səfiri aparıb gedib Poladın öyündə, Poladın ailəsinə və qaynı onlarla bir yerdə şəkilləri verdilər ona. Ondan sonra mən ərzə yazdım. İran səfirliyində də mənim bir dəqiqə gedib axtarsalar ərzəm oradadır və medalınızı gedin geri götürün dedim. Ancaq götürmədilər. Ancaq medalı geri götürmədilər. Medal qalır orada. Mən dedim onlara ki, medalı əgər xəbər göndərdim gəlinə ki, aparıb verə bilmirsiniz, qol çəkib götürə bilirsiniz, aparıb verə bilmirsinizsə, gətirin, verin mənə, mən aparıb qaytaracağam. Elə də qaldı yəni. Elə də qaldı. Amma ərzəm var orada. Gedib axtarsalar, İran səfirliyində ərzəm var. Medalın geri getməyi üçün. Amma mən götürməmişəm. Yox, izahınız tam məntiqlidir, tam doğrudur. Belə. Səmayana, artıq sabahdan 27 sentyabr anım günləri başlayır. Bəli. Sizi çox yerə çağırırlar. Baxmayaraq ki, özü də incəyirlər bilirəm ki. Getməyəm. Deyirsiniz, müalicə alırsınız öz dilində hal-hazırda. Amma el olub ki, bir gündə 6-7 şəhid ailəsinə getmişsiniz filan. Yenə də o davam eləcək yəqin ki, bu getməmək də olmur, gedəndə də yorulursunuz. Bu barədə də biraz çox adam var. Əyalətlərdə mən şəhid ailələrindən çox müsahibələr almışam. Hamısı deyir, onu görmək istəyirəm. Elə bizim bir kəndimizdə də bir Rəna xanım var, yeganə oğlunu şəhid verib. O qədər deyir, arzuluyuram ki, bizə də gəlsin. Amma yəni belə çağırışlar... Bəli, belə çağırışlar çoxdur. Çatdıra bildiyim qədər, səhətdim imkan verdiyi qədər hamısına gedirəm. Gedirəm, ziyarət edirəm evlərin, çata bildiyim qədər, məsələn, Gəncə şəhidlik xiyabanını gəzmişəm. Qəbələdə olmuşam, şeydə, Beyləqanda olmuşam. Çox çatdığım yerlərə gedirəm, hamısını şəhidlərdə gəzirəm. Sonra Bakıda gəlib o pilotdan vurulan şəhidlərimiz var, rubrikilər var. Hamısının evlərinə çatıb gedə bilməyəndə də o pilotdan vurulan uşaqların gördüm ki, onda malicədə idim, gedə bilmirəm. Götürdüm uşaqların yanıma, dedim, gül alın, gül aldılar, getdim məzarlıqda. Hamısını ziyarət elədim, bir Allahın kəlməsini bir fatihə verdik. Məzarların üstünə gül qoydum, ruhunuz şad olsun. Gəldim, gedirəm, gəzirəm məzarlıqları. Bacardığım qədər, çatdığım qədər gedirəm, atqız eləmirəm. Allah köməkdir. Bir son sualımı da verim Səmayana. Bəlkə də bilmirəm nə cür çıxar. Polad Paşamız bircə saatlıq geri dönsə, ona nələr deyərdiniz? Polad Paşamız, bu çox ağır sualdır. Bax, bir yarım dəqiqalıq geri dönsə, bir dənə Polad, ona deyərəm ki, Polad, anam qurban, gəl yerimizi dəyişək. Yenə də ayrı qalarsız axı onda da. Ev yox, mən gedərəm, o inşallah dünyada qalır. Sizi incitdimsə bağışlayın, Allah köməkdir olsun. Belə, dəyərli dostlar, nə deyək, sözün bitdiyi yer. Bax, gördünüz necə qutardı, gəl yerimiz dəyişək. Sağ olun, salamat qalın, kadr arxasından çəkinməyin. Sağ ol, çox sağ ol.